Deməli biz xəritədə Ön Asiyanın xəritəsini görürük. Azərbaycanına baxaq. Azərbaycanına bildiyimiz kimi bu dövrdə 7-ci əsrdə Azərbaycanda ilk türk axını baş verdi. Kimmerlər, Skiflər və Saklar. Ümumiyyətlə bu Kimmer, Skif, Sak haqqında qısaca bir məlumat verə görə bunlar kim idilər, bunlar harada yaşayırdılar, hardan gəlirdilər, hara gedirdilər və s. İndi bu kimi məsələlərə biz baxaq burada. Deməli, Kimmer, Skif və Sakların yaşadığı yer Mərkəzi Asiya deyilən yer idi. Altay dağlarının ətəkləri dağlıq, dağətəyi və düzən zonalarda, yəni bu istiqamətlərdə yaşayırdılar onlar. Burada Türk tayfalarının köçünün əsas səbəbi Saklar idi. Çünki Saklar bu digər Kimmerlərin, Skiflərin güclənməyini qətiyyən istəmirdilər. Onlar bu coğrafyada yeganə güc, qüvvə özlərinin olması istəyirdilər. Buna görə də Saklar hər zaman Kimmerləri, Skifləri sıxışdırırdılar. Və Kimmerlər, yəni ilk hərəkətə başlayan Kimmerlər oldu. Kimmerlər gördüyümüz bu Xəzər dənizinin şimalı, Qafqazın şimalı, gəldilər Qara dənizin şimalı, Kırım'a. Kırım yarımadasına gəldilər və daha sonra Kimmerlərin ardınca Skiflər də gəldilər. Çünki Skiflər niyə gəlir? Skiflər yenə də təzyiqə məruz qalırlar. Saklar tərəfindən, Sak, Massaget tayfaları tərəfindən təzyiqə məruz qalırlar. Bu sıxışdırılanlar, yəni Kimmerlər və Skiflər gedəndən sonra Sakların da bir hissəsi yenidən gəlirlər. Hamısı yox, bir hissəsi eynilə bunların yolunu izləyirlər və bura gəlirlər. Sonradan bura gələn Saklar burada da Kimmer və Skiflərə rahatlıq vermirlər. Yenə burada da başlayırlar onları sıxışdırmağa. Bunun nəticəsində artıq birinci yenə Kimmerlər gəlirlər bizim coğrafiyaya, yəni Manna ilə Urartu arasında məskən salırlar. Bu coğrafiyada yerləşirdi 7-ci əsrdə Manna. Van Gölü hövzəsində Urartu. 7-ci əsrdə, hələ ki 672-ci ilə qədər Midiya yaranmamışsa, Midiyanı mən indi burada müəyyən coğrafi bir ərazi kimi qeyd edirəm ki, İranın mərkəzi hissəsində yerləşən bir dövlət idi. Aşşurlar təbii ki, öz varlıqlarını qoruyub saxlayıblar hələ də və bu coğrafiyada əsas hakim dövlətdirlər Aşşurlar. Kimmerlər gəldi, Kimmerlərin dalınca Skiflər gəldilər və burada artıq özlərinin padşahlıqlarını yaratdılar. Kimmerlər bunlardan əvvəl gəlmişdi, amma Kimmerlər bir siyasi gücə çevrilə bilmədilər. Sonradan gələn İskitlərin tərkibində Kimmerlər önə çıxa bilmədilər. Önə çıxan qüvvə İskitlər və ya Skiflər oldular. Və buna görə də bunlar öz padşahlıqlarını bu coğrafiyada Manna ilə Urartu arasında yarada bildilər. Hökmdarlara baxaq indi. Biz görək indi burada hökmdarlar kimdir və hökmdarların marağı nədir? Onlar hansı siyasət yürüdürlər? Manna hökmdarlarının ümumi bir saysaq, bu dövrə qədər Manna'da bizə məlum olan ilk hökmdar Udaki, İranzu 740-719, Aza 718-716, Ullusunu 716, 680 80-ci illər. İndi burada bir şey diqqət edək ki, görə bu Udakidir, İranzudur, ümumiyyətlə bu Azadır, bunlar hansı siyasət yürüdürlər. İranzu, Aza bildiyimiz kimi konkret olaraq bir mənalı şəkildə Asurpərəst siyasət yürüdürlər burada. Manna, Aşur. İranzu Aşşurpərəst, Aza Aşşurpərəst. Amma Urartunun üsyanları vardı. Urartunun belə deyim, dəstəklədiyi qüvvələri Manna ərazisindəki bir dəstəklədiyi qüvvələrin üsyanları baş verirdi. Bu üsyana ta ki başlamışdı 719-cu il Şuandahul və Durduqqa şəhərlərindəki üsyanlardır. Yenə də bu üsyanların tələbləri eyni idi. İranzu ölkəni mərkəzləşdirirdi, lakin mərkəz hakimiyyətə tabi olmaq istəməyən bəzi vilayət hakimləri vardı ki, bunlar üsyana qalxırdılar ki, biz sənə tabi olmaq istəmirik, biz müstəqil olmaq istəyirik və ya Urartunun apardığı siyasət sənin siyasətinə qat-qat yaxşıdır kimi bir, yəni bu kimi bir tələblərlə
Onlar mərkəzi hakimiyyətə tabi olmaq istəmirdilər. Buna görə də, yəni Urartu bu dövrdə açıq aşkarənə formada Mannanın daxil işlərinə fəal şəkildə müdaxilə edə bilirdi. Və hətta təsir də göstərə bilirdi. Mannanın siyasətinə təsir göstərə bilirdi. Aza hakimiyyətə gələndə də artıq İranzu bildiyimiz kimi 719-cu ildə hakimiyyətdən gedir. İranzu gedəndə İranzu bir səhv də buraxır orada. İranzunun səhvi nə idi? İranzunun səhvi o idi ki, bu 719-cu şu anda hol və durduq qəsiyanlarında üsyanı yatıra bilmədiyini görən İranzu aşırı köməyə çağırır. İkinci Sargonidir həmin dövrdə aşırılarda. Aşırılar gəlirlər, üsyansı şəhərlərin əhalisini cəzalandırırlar və onların əhalisini köçürdürlər, malqarasını da aparırlar. Və bu əhalinin hiddətinə səbəb olur ki, ay İranzu, sən necə hökümdarsan ki, sən yəni, bu dövlətin başçısı sənsən. İkinci Sargonun burada nə işi var? Bunu məsələn müqayisə etsə, həqiqətən müasir dövrdə müqayisə etsə, çox yaxşı bir hal deyil bu. Məsələn, indi baxaq ki, Azərbaycanda bir üsyan baş verir və bu üsyanı yatırmaq mümkün olmur. İndi baxaq, Azərbaycan qoyaq bir kənara, müasir əgər gedişatı izləyirsinizsə, baxaq məsələn Belarusiyaya. Belarusiyada hal-hazırda bildiyimiz kimi xalq mitingdədilər, xalq indiki iqtidarın devrilməsini, yeni bir iqtidarın gəlməsini istəyir. Və hakimiyyətdən getmək istəməyən iqtidar nə edir? Rusiyanın köməyindən istifadə edir. Rusiya müəyyən ordu hissələrini göndərir, yəni hər cür dəstəyini göstərir ki, bu hakimiyyət qorunub saxlanılsın. Bu aşırıların o dövrdə Mannaya 719-cu ildə gəlib üsyanı yatırmasını əhali bu cür qiymət verdilər ki, İranzu sən xarici bir ölkənin hökümdarını, xarici qüvvəni ölkəyə dəvət etdi. Buna görə də İranzuya 719-cu ildə hakimiyyətdən gedir və Aza hakimiyyətə gələndə üsyanlar yatmamışdı. Üsyanlar əslində daha da alovlanmışdı. Buna görə də Azanın işi çətin idi. Azan ilə 2 illik hakimiyyəti üsyançılarla vuruşmaqla keçdi. Üsyançılarla ancaq o döyüş, bu döyüş və s. Deyək ki, 716-cı ildə Lavuş döyüşü baş verəndə öz çadırında suiqəst nəticəsində öldürülür. Hakimiyyətə gəlir ullusunu. Gəlmir, daha doğrusu birinci ilk başda gəlmir. Ullusunu, yəni hakimiyyətə gələcək olan ən real namizəd idi. Ullusunu görür ki, yəni qardaşın bu hakimiyyəti üstləndi, öldü. Mən niyə üstlənim, ölüm ki? Yəni, belə bir şey etmək istəmirdi ullusunu. Ona görə hakimiyyət iddiası da yox idi başlanğıcda. Lakin birinci Rusa 22 ədəd Manna qalası bildiyimiz üçün fürsətdən istifadə edir, ələ keçirdir. Birinci Rusa ullusuna bir xəbər göndərir ki, ullusun, bax, mən səni hakimiyyətə gətirirəm. Mən üsyançılar onsuz da, yəni mənim dediyimlə oturub dururlar. Üsyanlara dur deyirəm, üsyanlar durur. Amma bir şərtlə, sən bundan sonra aşırı olan bütün əlaqələrini kəsirsən. Sən artıq mənim dediyimi edəcəksən bundan sonra. Ullusuna baxır ki, yəni ölkədə problem nədir? Üsyanlardır. Hakimiyyətə gəlsəm, əgər üsyanlar dayanacaqsa və mənim hakimiyyətim təhlükəsizlik təmin olunacaqsa, təbii ki, buna hə deyir. Amma ullusunu bir şey diqqət etməmişdi ki, bu iki dövlətin gücünə Urartu aşır. Yəni, bu iki dövləti müqayisə etməmişdi ki, hansı daha güclüdür. Təbii ki, o dövrdə Urartun gücünə nisbətən aşırın gücünün nisbəti müqayisə olunmaz. Düzdür, haradasa Urartu aşırıya yalnız müəyyən baş ağrısı verə bilər və ya müəyyən, belə desək, zamanını, vaxtını ala bilər. Amma müqayisə olunan bir dövlət deyirlər bunlar. Aşır kifayət qədər güclü, qüdrətli bir imperiyadır. Ullusunu buna nəzərə almamışdı. Ona görə də 716-cı ildə 2-ci Sargonun yürüyüşü baş verir. Amma məsələn, biz nəyə baxsaq? Şirvanşah 1-ci İbrahim'a baxsaq, yadızadırsa, Şirvanşah 1-ci İbrahim bir Toxtamış var, bir də Teymur var. İki seçim qarşısındadır. Ondan su arasında qalıb sanki. Amma Teymur, daha doğrusu İbrahim bu amilə, bizim bu dediyimiz amilə diqqət edir. Yəni, Teymur mu, yoxsa Toxtamış hansı güclüdür və s. Yəni, bu İbrahim seçimini buna görə edir. Amma Manna hökmdar ullusunu seçimini buna görə etmədi. Sırf mövcud vəziyyəti qiymətləndir ki, tək ki, üsyanlar dayansın. Amma bunun sabahısı necə olacaq, onu nəzərə almadı ullusunu. 716-cı ildə Mannanın ittifaqdan çıxdığını görən 2-ci Sargon anındaca hücum etdi. İzirto tutuldu, dağıdıldı
Ulusunu da qaçdı. Ulusunu indi qaçdıqdan sonra Ulusunu gedir orada dağlara çiçək edir və s. və ilaxır. Lakin ikinci Sarıqın Ulusunu yanına çağırdırır və onu bağışlayır. Ulusunu bağışlayır, lakin təbii ki orada yenə şart var ki Ulusunu yenidən Aşşurla ittifaqa qayıtmalı idi. Əvvəlki Urartu'yla münasibətlər hamısı dayandırılmalı idi. Həmçinin orada da belə deyək də tutulmuş bütün qalalar, tutulmuş bütün şəhərlər, Urart tərəfindən təbii ki tutulmuş bütün şəhərlər, qalalar hamısı qaytarılıb Ulusunun ixtiyarına verilirdi bu dövrdə. İkinci Sarqonun buna aid bir yazılı mənbəsi var ki, bu ikinci Sarqonun təntənəli kitabəsindəndir. Deyir ki, mən Mannalı Ulusunun gəldi mənim yanıma. Mən Rusiyanın əlindən aldığım o 22 ədəd Mannaqqa qalası var idi ki, 716-cı ildə tutmuşdu. Həmin qalanı aldım və 2 mülkəndin şəhəri verdim Ulusunun ixtiyarını. Və Azarın qatillərini necə cəzalandırmasından bəhs edir ki, mən onların dərisini soydum, meydilərini tulladım və s. və ilaxır formada. İndi gəldi Mannanın ən belə desək, aktiv siyasət yürüdən hökmdarına Axşeriyə. Məhz Azərbaycan 7-4-cü əsrlərdə buradan başlayır artıq. İskitlərin hardan gəldiyini bildik biz, niyə gəldiklərini də bildik, hansı səbəbdən gəldiyini də bildik. İskit amilini də qeyd edək burada. Deməli, dövlətlərimiz bunlardır. Midiya bir fərqli tonla yazım ki, Midiyanı Midiya hələ müstəqil deyil. İl olsun 675-ci il. Mannada hakimiyyətdə Axşer idi, İskitlərdə İşbaka idi. Axşer hakimiyyətə gəlir, deyir ki, mən Ulusunu Axşerə tabi deyildi, Urartuya tabi idi. Amma Axşer hakimiyyətə gəlir, deyir ki, mən heç kimə tabi deyiləm. Ona görə deyir ki, Axşeri müstəqil xarici siyasət yürüdü. Bəzən sual verirlər ki, bəs axı Ulusunu da Aşşurla ittifaqdan çıxmışdı, Axşer də Aşşurla ittifaqdan çıxmışdı. Nəyə görə deyirlər ki, Axşeri müstəqil xarici siyasət yürüdü? Ona görə deyirlər ki, Ulusunu sadəcə ağasın dəyişmişdi. Ulusunu Aşşurla ittifaqdan çıxıb, Urartuyla ittifaqa keçmişdi. Yəni, Urartunun asılığını qəbul etmişdi. Buna görə də bunu müstəqil xarici siyasət kimi qiymətləndirmək olmaz. Axşer isə heç kimə tabi deyildi. Aşşurla ittifaqdan çıxmışdı, İskitlərlə müttəfiq idi. Müttəfiqlik tabiçilik deyil, müttəfiqlik eyni bərabər gücün müəyyən bir məqsəd uğruna birləşməkdir. Bu müttəfiqlikdir. Bir hadisəni müqayisə edək. 716-cı ildə Ulusunu Aşşurlara tabi olmadığını bildirən zaman həmin ildə ilə 716-cı ildə də 2-ci Sarqon gəldi, Ulusunu cəzalandırdı, getdi. Axşeri gəlib hakimiyyətə 675-də. Amma Aşşurlar hücum etmək üçün hələ 25 il gözləyəcəklər. Yəni 650-də hücum edəcəklər ki, bu Axşerinin Aşşurla ittifaqdan çıxmasının cəzasını versinlər. 25 il. Bunun səbəbi nə idi? Təbii ki, İskitlər idi burada səbəb. Manna tək deyildi artıq. Yəni istədiyi vaxt Mannaya hücum edə bilməzdi. Artıq bu iki dövlət İskit və Manna ittifaqı İşbakay və Axşerin dövrlərində yaranmışdı. Bu ittifaq əsasən yönəlmişdi Aşşura qarşı burada. İndi bu iki ittifaq, İskit və Manna ittifaq, Aşşura, yəni Aşşur düzdür, hələ tam düşməyib, Aşşur elə əvvəlki Aşşurdur. Ona görə də açıq şəkildə Aşşura müharibə açıb, Aşşuru bir dövlət kimi yox etmək bu iki dövlətin hələ də çəkinirlər. Ona görə də istəyirlər ki, müəyyən siyasi metodlar, siyasi manevrlərlə çalışsınlar ki, bu Aşşurları
belə desək, zəiflətsinlər. Və o zaman Midiya gəlir ağıllarına ki, bəs Midiyada axı belə narazı qüvvələr var ki, Midiyalılar Aşur ağalığına tabi olmaq istəmirlər. Midiyada Aşurların tabiçiliyindədir, Midiya Aşura xərac verir. Belə olan hal, təbii ki, ən optimal yol nədir? Midiyaya dəstək versinlər, Midiya müstəqilləşsin, Aşur asılığından çıxsın. Bunun Aşurlara ziyanı nə olacaqdır? Aşurlar həm ərazi itirəcəkdir, həmsinə böyük miqdada xərac verən bir bölgəni itirəcəkdir. Və bu minvalla 673-cü ildə üsyana başlayan Kaşdəritiyə, Ahşeri və İşbaka lazımı dəstəyə verirlər. Və 672-ci ildə artıq Midiya müstəqilləşib. Midiyalılar tam müstəqil bir ölkə. Təbii ki, Aşurun asılılığından çıxıbsa, bu Aşura qarşı necə deyim, düşmən mövqeydə olacaq təbii ki, Aşurlar. Çünki Midiyanı uzun müddət öz təsiri altında saxlamışdılar. Bunların düzdür, işlənmiş xəritəsini hazır formada göndərəcəm. Hamısını qudur, orada daha yaxşı anlayacaq sizin də bütün gedişatların hamısını. Deməli, bizim neçə dövlətimiz oldu? Biz 672-ci ildəyik. 672-ci ildə bizim hal-hazırda mövcud olan 5 dənə ölkəmiz var bu coğrafiyada. Güclərinə baxsaq, İskitlər 672-də həmin güclədirlər. Kifayət qədər həll edici güclədirlər. Manna da həmçinin, Midiya da həmçinin, Aşur da həmçinin, amma Urartu zəifləyib. Urartu artıq bildiyimiz kimi 2-ci Sarqonun böyük yürüşündən sonra artıq aktiv siyasət yürütmür və özünə qapanmış bir ölkə rolunu oynayır sanki Urartu bu dövrdə. Ona görə Urartunun bu işlərdə elə də təsiri yoxdur. İndi burada bir məsələ ki var, artıq İskitlərin mövqey dəyişməsi var burada. Azərbaycanda İskit patşalığının bizə məlum olan üç hökmdarı var ki, bunlardan birincisi Misir üzərində qeyd edim, ora daha aydın deyə. İşbakaydı, Partatuadı, bəli, və Madidir. Bizim, bəli, Madi. Burada İşbakay, yalnız İşbakay, belə desək, Manna ilə ittifakda olub, Midiyaya dəstək göstərib azarlıq hərəkatına. Partatua gələndə isə, mövqi dəyişir, yavaş-yavaş dəyişir artıq, bəli. İskitlər artıq Aşurlara meyil etməyə başlayırlar burada. Partatuan oğlu Madinin dövründə isə artıq bu meyillilik çevrilir, bir ittifaqa çevrilir artıq. Aşurlar artıq çoxdan da etmək ismanlarını cəzalandırmaq ki var, artıq ona yaxınlaşıblar. Aşurlar Madilə razılaşırlar ki, bax, Midiyanı veririk sənə. Midiya İskitlərindir. Manna isə Aşurlarındır. Belə bir razılaşma gerçəkləşir 653-cü ildə. Və həmin ildə də 653-cü ildə artıq İskitlər razılaşmaya əsasən Midiya ərazisinə daxil olurlar. Bu da paradoks bilirsiniz nədən ibarətdir. Midiya, daha doğrusu İskitlər 673-672-də Midiyaya dəstək verirlər ki, Midiya müstəqil olsun. 653-də də həmin hökmdarı gəlirlər, döyüşdə öldürürlər. Kaşdaritini həmin döyüşdə öldürürlər. 653-ci döyüşündə öldürürlər. İskitlərin apardığı paradoks siyasətin bax buydu. Mövqeylərin tamamilə dəyişirlər. Çünki İşbakaçı var. İşbakayın dövründə artıq Ahşerlə münasibətlər və s. hamısı necə desək, qaydasındaydı. Sadəcə Madinin belə desək, aldada nə olar? Midiyanın zəngin ərazisi. Artıq Midiya üçün böyük bir ölkəni artıq ələ keçirmək o, belə desək, sevdası Madini aldadır artıq. Həmçinin İskitlər bir güclə ittifakda olmaq istəyirdilər. Təbii ki, Manna güc deyildi. Manna böyük güc deyildi. Amma Aşur kifayət qədər gücüydü artıq. Ona görə də bu Partato və Madi artıq daha böyük planlar qururlar, daha böyük bir ərazilər ələ keçirmək istəyirlər. Və Madi artıq bu razılaşmanı reallaşdırır. İskitlər Midiyaya girəndə Aşurlar buna göz yumacaqdır. Aşurlar Manlaya girəndə İskitlər buna göz yumacaqdır.
Ve bu şəkildə də olur. İskitlər gəlirlər Midiyada 653-cü ildən ta ki 625-ci ilə qədər Midiyada ağalıq edirlər. Aşurlar isə 650-ci ildə Manna'ya hücum edirlər. Manna tarixində belə bir hücum görməmişdi. Manna, məsələn, biz deyirik 616, 612, 605-ci illər ki var, o Aşur'un süqutə uğradıldığı dövr ki var. Niyə axı Manna ölümə gedən bir dövlətin tərəfində durur hələ də? Çünki 650-ci ildə Aşurlar Manna'nın başına elə bəlalar gətirmişdilər ki, Manna qorxurdu, bəli, qorxurdu ki, o hadisələr yenidən təkrarlanar. Çünki 650-ci ildə artıq Aşurbanipal gələn izürtünü yandıranda Manna'nın əhalisini, mal qarasını, qənimət kimi, əsir kimi aparanda əhali Aşurdan hesab istəyir. Bax, sən apardığın siyasətin nəticəsi budur. Sən indiyə qədər olan Manna'nın siyasətini dəyişdin, Aşurla ittifaqdan çıxdın, İskitləri meylətin, İskitlər sənə də bu xəyanəti etdilər. Və Üsyan qalxır, Aşurini öldürürlər Üsyan zamanı. Və ondan sonra Aşurbanipal Aşurinin oğlu Uallini hakimiyyətə gətirdir və müəyyən şərtlər qarşılığında 650-dən 630-a qədər Ualli ölkəni idarə edir və tam stabil formada idarə edir. Yəni Aşurlarla ittifaq, Aşurlar xərac vermək, Aşurdan asıldıq və s. bu kimi amillər olur orada. İndi 626-cı il tarixinə gedək və ümumi tarixdən olan biliklərimizi də təzəlliyək orada. Deməli, 626-cı ildə bu gördüyümüz Dəzlə Fərəd çayının bir-birinə yaxınlaşdığı yerdə bir şəhər var idi. Bu şəhər Babil idi. 626-cı ildə bu Babil Aşurlara deyir ki, söhbət gedir Nabopalasarda. Nabopalasar Aşurların burada olan canişini idi, Babildə olan canişini idi. Nabopalasar deyir ki, artıq Aşur, mən sənə tabi olmuram. Mən sənin bir canişinliyin deyiləm. Mən müstəqiləm. Və bu şəkildə yeni Babil şahlığının əsasını qoyur 626-da. Yeni Babil. Deməli, indi baxaq görə indi burada Aşurun vəziyyəti necə dəyişəcək burada, geosiyasi vəziyyət necə dəyişir? Midiya hələ də İskitlərin tərkibi altındadır. Və 626-da baş verən bu hadisə Midiyada izlənilir ki, Aşurlara qarşı artıq hərəkət var. Aşur və bu hərəkət Nabopalasar qalib gəlir və yeni Babil şahlığını yaradır burada. Təbii ki, İskitlərin burada qalması kimin əli ilə baş verib? Aşurların əli ilə. Və bilir ki, Aşurların başı qarışıb ancaq Babillilərə, yeni Babil şahlığına. Və Midiyalılar Kaştaritin oğlu Kiaksa bu fürsəti dəyərləndirir. Belə ki, mən İskitlərə qarşı üsyan qaldırsam, Aşurun İskitlərə kömək edə bilməyəcək. Çünki Aşur öz hayına qalıb. Öz işi ilə məşğuldur ki, yeni Babil şahlığı necə edim ki, geri qaytarım. Bu fürsəti əldən çıxarmır Kiaksa. 625-ci ildə İskitlərə qarşı üsyan qaldırır və İskitləri ölkədən qovur. Midiya müstəqilliyinə yenidən qovuşur artıq. İndi baxaq burada indi görə bu ittifaq necə yaranacaq. Midiyanın da düşməni Aşurlardır, Babilin də düşməni Aşurlardır. Ortaq düşmən anlayışı bu iki dövləti artıq birləşdirir. Bu iki dövlət eyni düşmənə qarşı birləşirlər. Və bu məqsədlə artıq Aşura qarşı hərbi əməliyyatlar başlayır burada. 616-612-ci ildə Aşur, Arbela, Kalat, 612-ci ildə Qan yuvası Aslanlar şəhəri Ninevanı dağıdırlar. 605-də isə gəlirlər artıq Aşurun özünə bir dövlət kimi son qoyurlar və Aşur bir dövlət kimi tarix səhnəsindən silinir. İndi İskitlər burada var. İskitlərdən acıqlı olan kimdir? Midiyadır. Çünki İskitlər Midiya tarixində ikili rol oynayıblar. Həm Midiyanın müstəqilliyinə kömək ediblər, həmçinin Midiyanın müstəqilliyini əlindən alıblar. Buna görə İskitlər cəzasını almalı idi.
Ve 590-cı ildə İskitləri Midiyanı işğal etdiyinə görə, Mannanı Aşurlara kömək etdiyinə görə, Urartu da onsuz da Urartunun heç bir gücü qüvvəsi yox. Yəni Urartunun burada dövlət kimi saxlanılmasının heç bir əhəmiyyəti yox idi. Ona görə də eramızdan əvvəl 590-cı ildə bu üç dövlətin hamısına da son qoyurlar. Midiya artıq bu dövrdə, yəni Kiaksarın dövründə çevrilir bir imperiya, imperatorluq olur artıq. İmperiya olur. Çünki baxsaq, Aşuru tutdu. Urartunu tutdu, Mannanı tutdu, İskitləri tutdu. Kifayət qədər böyük bir ərazidir artıq və imperiyaya çevrilir. Kiaksarı biz hərbi silahat keçirmiş hökmdarlar siyahısına daxil edək. Çünki Kiaksar hərbi silahat keçirdi, ordunu gücləndirdi və bundan sonra artıq Babil ilə birləşib Aşurlara qarşı üstəna qalxır burada. Müəllim, bir sual verir. Buyurun, buyurun. Keçdiyimizə qədər Tiqlatpasar olub hərbi silahat keçirən, bir də Kiaksar. Keçdiyimizə qədər, deməli, Aşur hökmdarı, bəli, üçüncü Tiqlatpasardı, Midiya hökmdarı Kiaksardı. Ümumi tarixdən hələ ki o Hunlara, Çinlərə çatmamışıq. Misirdə hərbi silahat haqqında bir məlumat yoxdur. Bəli, hələ ki bulardır. Daha sonra kimin dövrü qaldı burada? Deməli, Midiya hökmdarlarını bir ardıcıl düzəyi və Midiya hökmdarlarının artıq, belə desək, etdiklərini ümumi şəkildə analiz edək. Başlayan birinci Kaştariti'dən, Kaştariti bildiyimiz kimi 672-də qalib gəlir xalq hərəkatında. Deyə yox, biz siz əvvəlki... Orada dövlət yaratmağa təşəbbüsü var, bəli. Biz siz, bu deyə yox kimdir? Bu, Əhəmənlər soyu var. Əhəmənlər soyunun, məsələn, banisi Əhəməndir. Əhəmeniş deyirlər ona, Əhəməndir. Əhəməndən sonra gəlir birinci Kambiz, birinci Kir, daha doğrusu birinci Kir, birinci Kambiz, ikinci Kir, ikinci Kambiz. Bu ardıcılına gəlir. Amma biz hardan başlayırıq? İkinci Kirdən başlayırıq Əhəmənlər. Niyə? Çünki Əhəmənlər müstəqil edən həmin şəxsdir. Əhəmənin vaxtında, birinci Kambizin, birinci Kirin vaxtında Əhəmənlər müstəqil deyildi. Əhəmənlər Midiyanın tərkibində yaşayırdılar. Deyokun vaxtında da Midiya müstəqil deyil. Deyokun vaxtında Midiyalılar Aşurun əsarəti altında yaşayırdılar. Kurikulum sinif kitablarında belə bir anlayış var ki, ümumiyyətlə, dövləti yaradan həmin dövləti müstəqil edənin adı ilə bağlayırlar. Məsələn, niyə Sacilər dövlətinin yaradıcısı Əbu Sac Divdad götürülmür indi? Götürülür Məhəmməd ibn Əbu Sac indi götürülür. Çünki əvvəl amma deyirlər ki, Əbu Sac Divdaddır. Niyə Əbu Sac Divdad? Çünki Əbu Sac Divdad ərəblərdən asılı olan, ərəblərə xərac verən bir ərazini idarə edən şəxs idi. Orada müstəqillikdən söhbət gedə bilməzdi. Ölkəni müstəqil idarə etmirdi. Buna görə də, bəli, biz Midiyanı deyirik ki, Midiya Kaştaritin dövründə, bəli, müstəqil dövləti yaratdı. Kaştariti. Əhəmən dövlətinin, Əhəmən sülaləsinin banisi qoyan Əhəmeniş olmasına baxmayaraq, dövləti yaradan oldu ikinci Kir. 550-ci ildə. Kaştaritinin əsas nəyini yadda saxlayacaq Kaştaritini? 673-cü ildə üsyana başlayır, 672-də qalib gəlir, 653-cü ildə İskitlərin mövqeyi dəyişdirməsi. Nəticəsində İskitlər Midiyaya hücum edirlər və Kaştarit həmin döyüşdə öldürülür. Midiya 28 ili İskit ağalığına, İskit tabiəsiliyinə düşür. Bir də orada belə bir söz vardı, bir nəhsli əyanlara Kaştaritin, böyle saray əyanları. Aha, indiyəcəyik bunu, bəli. Deməli, bu 672-ci ildə ki, bu qələbə qazanır, artıq ölkə müstəqilləşir, paytaxtı təyin edir ki, Ekbatandır, indiki Həmədan şəhəridir. Dövlət idarəçiliyində apardığı dəyişikliyindən biri oydu ki, nəsli əyanlar. Nəsli əyanlar kim idi? Yəni, bizdə deyirlər, bəylər, ağalar. Nəsli əyanlar, məsələn, köhnə tayfa başçıları idi. Köhnədən olan vilayət başçıları idi. Bunlar adlı sanlı adamlar idi. Lorul də desək, köhnənin, belə deyim, varlılar idi. Kaştariti də
Bunların hamısının həm tayfa başçılarının, həm vilayet hakimlerinin müstəqilliyini ləğv edir. Deyir ki, siz artık saraya tabisiz. Yəni, şah sarayına tabisiz. Kaştariti bunları saraya tabi etdiyinə görə, mərkəzi hakimiyyətə tabi etdiyinə görə bunlara deyirlər ki, həmin o əyanlar, nəsli əyanlar çevrilir saray əyanlarına. Başa düşə bildiniz mi buna? Saray əyanlar. Bəli. Bak, biri var nesli əyan. Biri var saray əyanı. Nesli əyan niyə deyirlər? Çünki bu adamın əsl nəcabəti əyan olublar. Varlı olublar, adlı sanlı adam o olublar. Və bundan sonra gələcək olanlar da nesli əyan. Bunun nesilləri də, sonraki nesillər nesli əyan hesab olunacaq. Yəni, bunların hörmətli olmağı, bunların varlı olmağı nesillərinə görədir. Və bunlar müstəqildirlər. Yəni, Kaştaytiyə qədər bu nesli əyanlar, bu tayfa başçıları, bu vilayet hakimleri mərkəzlə hesablaşmırdılar. Hər biri öz havasını çalırdı sanki. Eyni ilə Mannada vilayet hakimleri vardı ki, onlar müstəqil siyaset yürütməyə meyilliydiler. Düzdür mü? Bu mediadakı nesli əyanlar da buna bənzər bir siyaset yürüdürdülər. Amma Kaştaytiyə gəlir, bunların müstəqilliyini ləğv edir ki, siz bundan sonra müstəqil deyilsiniz. Siz nesli əyan da deyilsiniz artık. Yəni sizden sonra gələcək sizin oğlunuz avtomatik nesli əyan hesab olunmayacaq. Deyirlər niyə? Çünki siz bundan sonra müstəqilliyinizi ləğv edirəm sizin. Siz bundan sonra saraya tabisiz. Və siz bundan sonra saray əyanı hesab olunursunuz. Sizin gələcək nesilləriniz də əgər dövlətə xidmət etsələr, saray əyanı olmada davam edəcəklər. Yox, əgər dövlətə xidmət etməsələr, onların adi bir əhalidən heç bir fərqləri qalmayacaq. Saray əyanı anlayışı bu, budur. Sonra Kaştariti artıq bu nəsli əyanların müstəqilliyini əlindən alır, nəsli əyanları gətirir, hamısını qoyur saraya və həmin o əyanlar öz idarə etdikləri bölgələri saraydan idarə etməyə başlayırlar artıq və saraydan idarə etdiklərinə görə mərkəzi hakimiyyət həmin əyanlar üzərində nəzarətini qura bilir. Əyanlar artıq bu nəzarət altında olduqlarına görə mərkəzdən qaçma siyasətləri apara bilməyəcəklər, mərkəzdən qaçma siyasəti yürüdə bilməyəcəklər. Kaştarit 653-cü də öldüydən sonra hakimiyyətə gələn Kiaksar ən çox tədbirlərlə Kiaksar hakimiyyəti dövründədir. Kiaksar hakimiyyəti dövründə əsas iş, yəni Kiaksar bilirdi ki, mənim düşmənlərim çoxdur. Mən bu düşmənlərə qalib gəlmədən ötürü birinci mənim əsas müdafiə, belə desək, qüvvəm nədir? Ordudur. Ordunu gücləndirməliyəm mən. Bu məqsədlə ordunu yenidən təşkil edir və İskitlərin döyüş, yəni 28 ildə bu adam İskitlərin tərkibi altında yaşayır və İskitlər necə döyüşür onu bilir. Və ordunu da İskitlərin döyüş taktikası əsasında qurur ki, mən İskitlərlə döyüşən zaman artıq İskit kimi döyüşüm onlarla. İskitlərin döyüş taktikasını mənimsəyir burada. Və artıq bundan sonra Babillə müttəfiqlik, Aşura son qoyma, daha sonra bizim bu Mannaya son qoyma, İskit və Urartuya son qoyma 590-cı ildə. Və bu hadisələrdən sonra Midiya çevrilir artıq bir imperiya olur. Midiyanın sonuncu hökmdarı Astiaqdır. Astiaq biraz fərqli siyasət yürüdür. İranın ümumiyyətlə bu İran körfəzi deyilən yer var burada. İran körfəzi. İran körfəzin yuxarı istiqamətində burada ta ki, qədimdən burada yaşayan farslar idi. Həmin o Persepol, Pasarqat şəhərləri ki var, farslar yaşayan bölgələr, hamısı bax bu regionda yerləşirdi. Yan-bayan idi bu şəhərlərin hamısı, Persepol və Pasarqat şəhərləri. Astiaqın vaxtında Astiaq öz qızını vermişdi birinci Kambizə. Birinci Kambizə ərəb evi vermişdi. İndi bu sistematikliyi burada göstərək burada. Deməli, Əhəmən soyunun banisi Əhəməndir elə. Əhəməndən sonra gəlir birinci Kir. Birinci Kirdən sonra birinci Kambiz.
Birinci Kambizdən sonra artıq bu müstəqillik gəlir ikinci Kirdə. İkinci Kambiz. Qamata, birinci Dara, Xerks, sonuncu isə üçüncü Dara. İndi burada hörmətli kollegalar nəyə diqqət edək burada? Deməli bu qara rəngdən yazdığım bunlar müstəqillikdən öncəkilərdir. Bunlar müstəqil deyillər. Fikir versəz burada kiçici bir şey deyim. Babanın adını nəvəyə qoyma anlayışı. Bizdə də o olduğu kimi geniş yayılmış bir şeydir. Baxın, birinci Kir, sonra gəlir ikinci Kir. Birinci Kambiz, sonra gəlir ikinci Kambiz. Astiaqoz qızını ərə vermişdi birinci Kambizə. Birinci Kambiz bu Farslar yaşayan zonanı idarə edən şəxs idi. Həmin dövrdə sülalənin başçısı idi bu dövrdə. Lakin Farslarda bir xüsusiyyət var idi ki, Farslar hazır yeyib yatan bir millət idilər. Hazır qənimətlər hesabına yaşayan bir millət idilər. Və bu qənimətlər savaş qənimətləri idi. Astiaq isə bu Farsları heç cür həzm edə bilmirdi. Düzdür, öz qızını ərə vermişdi ama sanki bir peşmançılıq hissi duyurdu ona. Həm taxtaca düşkün bir insan idi bu Astiaq. Öz qızını niyə verir ki? Yəni ondan hakimiyyətə gəlməsin də, heç kəs gəlməsin, elə deyil. Yo, yo, yo. Burada Farslar bir qüvvə idi artıq. Həbərçi kitablarda yazır ki, yo, verir onu. Sonra uşağı yuxuda görür ki, hakimiyyətə gəlir. Hı-hı. Yo, burada biz siz nə deməli? Həm gelir ki, mən bunu öldürsünlər, o hansı düz görür. Bəli, belə bir şey var. Ki, bir dəb gəlir hakimiyyətə. İkinci kiri öldürmək istəyir, məsələn. Hı-hı. Bilirsiniz müəllim, burada Astiaqın bəli öz qızını birinci Kambizə ərə verməsinin səbəbi oydu ki, məsələn, Farslarla olan problemləri diplomatik yolla qaydaya qoysun. Çünki Farslar burada artıq bir gücdürlər, bir siyasi qüvvədirlər Farslar. Farslar da hansısa bir imtiyazlar istəyirdilər. Farslar da müəyyən idarə etmək istəyirdilər Midiyalılardan. Çünki bu Midiyanın tərkibində kifayət qədər artıq gücü qüvvələr var idi Farsların burada. Astiaq da bu münasibətləri nizamlamaqdan ötürü Farsları biraz da belə desə də münasibətləri nicah vasitəsilə yolunu qoymaqdan ötürü öz qızını ərə verir birinci Kambizə. Və bundan sonra Farslara bəzi imtiyazlar verir ki, baxın, bundan sonra savaşlardan gələcək olan qənimətlər bir hissəsi çatacaq sizə. Vergilərdən yığılacaq olan qənimətlərin bir hissəsi çatacaq sizə. Astiaq bunu məcburi formada razılaşır. Çünki kim istəyər ki, hazır şəkildə aparsın Farslara müəyyən əzab-əziyyətlə vuruşduğu, aldığı qənimətin yarısını versin və ya yığdığı verginin yarısını versin. Bunu heç kim istəməzdi təbii ki, amma məcbur Farsların qalxmaması üçün, Farsların problemə çevrilməməyindən ötürü Astiaq bunlar razılaşmışdı. Və Astiaq da bir müddət belə olur, lakin hakimiyyətin elə ilk başlarında yürüyüşləri dayandırır. Niyə dayandırır? Çünki bu Farsların döyüş olsaydı qənimət olacaqdı. Qənimət olsaydı məcburdur bu qənimətin yarısını versin Farslara. Ona görə də Farslara bir tikə belə vermək istəmir Astiaq. Ona görə yürüşləri dayandırır. Bu Farslar təbii ki, narazısı salır ki, yox. Bəs necə biz belə deyək, yürüşlər hanı, biz nə yiyəcəyik, nə içəcəyik və s. və ilə axır. Məsələlər artıq getdikcə güclənir və təşkilatlanmalar baş verir artıq. Farslar bir yanda Astiaqa qarşı mövqe alırlar. Astiaq da görür ki, mən təkəm və mən tək olsam o Farslara qalib gələ bilmərəm. Onun üçün maqlarla yaxınlaşdır. Maqlar kimdir? Təbii ki, Zərdüştlü dininin kahinləridir. Dini kahinli ümumiyyətlə hər dövrdə din harda hakimdirsə, həmin dinin nümayəndələri söz sahibidirlər həmin cəmiyyətdə. Zərdüştlü dini hakim olduğuna görə Zərdüştlü dininin kahinləri, dini nümayəndələri də söz haqqına sahibidirlər. Buna görə də Astiaq onları özünə çəkir ki, Farslara qarşı tək olmasın bu. Və nəticədə artıq, amma Farsların burada 1-0 öndə idi sanki, çünki Farsların əlində bir şahzadələri var idi. Saraya iddiaçı olan bir şəxsi var idi ki, o da ikinci Kir idi artıq. Farslar ikinci Kirin ətrafında birləşirlər ki, Midiya taxtını ələ keçirsinlər burada və 553-cü ildə artıq
Həmədan və ya Ekbatan. 553-cü ildə üsyan başlayır, 550-ci ilə qədər. 3 il davam edən bu mübarizə nəticəsində 2-ci Kir babasına qalib gəlir, Astiaq hakimiyyətindən düşür və ölkədə dövlət çevrilişi baş verir və media dövlətinə son qoyulur. Onun yerində Əhəməni dövləti yaradılır. Avtomatik media nəhad etdiyi ərazi keçir Əhəmənilərin hakimiyyəti altına bu dövrdə və Əhəməni dövləti yaranır burada. İkinci Kirin hakimiyyət dövründə ikinci Kir işğalları haqqında söhbət açıq ümumiyyətdə ikinci Kir haraları işğal edir, eyni ümumiyyətdə ikinci Kir. İkinci Kir 547-ci ildə gördüyümüz bu kiçik Asiyada yerləşən Lidiya dövləti var idi. 547-ci ildə bu dövləti işğal edir. Midyanın Aşurlara qarşı müttəfiq olduğu bir ölkə var idi ki, bu da yeni Əhəmənilərdə xəritə bu formadaydı. Lidiyanı, gördüyümüz bu Lidiyanı 547-ci ildə işğal edir. Babil isə işğal edir 539-da. Yəni, Nabopolassarın 626-da yaratdığı yeni Babil şahlığı 539-da süqut edir və ikinci Kir tərəfindən süquta göndərilir. Babilin tutulması ilə Babilin hakimliyi etdiyi, Babilin itaət altına aldığı bütün bu torpaqların hamısı Əhəmənilər tərəfindən avtomatik işğal edilir. Finikiya, onun şəhəri, Tir, Antioxiya, İs və s. bunlar hamısı Əhəmənilər tərəfindən artıq tutulur burada. Əhəmənin növbəti işğallarına gəlsə, Əhəməni ikinci Kir istəyir ki, Misri işğal etsin. Lakin Misir Misir hücum etmək biraz riskli idi. Misirin gücü, qüvvəsi tam olaraq heç bir bələd deyildi hələ. Buna görə də artıq daha ciddi hazırlaşmaq lazım idi buna. Onun üçün də ikinci Kir bundan biraz çəkinir bu yürüşdən və yürüşlərini şərq istiqamətinə davam etdirir. Yəni, Mərkəzi Asiya istiqamətinə, Bakteriya, Soqdiana istiqamətinə, Margiana istiqamətlərinə bu istiqamət davam etdirir ki, biraz da daha çox hərbi güc, hərbi qüvvə yıxsınlar. Lakin, 2-ci Kir 530-cu ildə Saklar tərəfindən, Sakmasaget tayfalarının başçısı Tomris tərəfindən öldürülür və bununla da ikinci Kirin hakimiyyəti başa çatır. İkinci Kir öldüyüdən sonra hakimiyyətə gələrək Kirin oğlu ikinci Kambiz gəlir. Birinci Kambizin nəvəsi ikinci Kambiz, ikinci Kirin oğlu ikinci Kambiz gəlir. İkinci Kambiz gələn zaman artıq Misirə hücum etmək üçün, hücum etməmək üçün bəhanə yox idi. Misirə hücum edilməli idi artıq. Və 525-ci ildə artıq Misir işğal edilir və ikinci Kambiz gəlir Misirə yerləşir. Misirdə də bir şey, Misiri əgər işğal etdinsə, Misirdə hakimiyyəti ələ aldınsa, deməli səni nə elan edəcəklər? Misirin Fironu elan edəcəklər. İkinci Kambizin yeri rahatdır, oturub Misirdə, bunu Firon elan edirlər, Firon münasibəti göstərirlər buna. Vəziyyətin belə olduğunu görən, boşluğu görən Qavumatlı adlı şəxs, köhnə Midyanın payitaxtı olan Ekbatanda üsyan qaldırır və hakimiyyəti ələ aldığını bildirir. Qavmata deyir ki, bütün bu imperiyanı, gördüyümüz böyük bir imperiyanı, bütün əhalisi vergidən azaddır. 3 il. Bu, elə belə bir şey deyildi. Bu vergidən azad olma söhbəti, yenə burada yaşayan farslar ki var, bu farsları qane etmir. Çünki farslar onsuz da vergi vermirlər. Vergi verməmək qalsın bir yana. Vergidən gələn qənimətin böyük bir hissəsi farslara çatırdı yenə də. Yenə də hazırına nazir idi bu farslar. Buna görə də farslar görür ki, yəni bu qamata bizə sərf edəcək bir hökmdar deyil. Bu qamatan tez bir zamanda aradan qaldırmaq lazımdır. Bu zaman Hindistan istiqamətində birinci Dara yürüşdə idi. Sərkərdə idi birinci Dara, ikinci Kambiz isə Misirdə idi. Vəziyyətin belə olduğunu görün, hər ikisi eyni zamanda artıq paytaxtda. Paytaxtda gəlməyə, belə deyim, yola qoyulurlar və
Ekbatana ikinci kambiz çata bilmir, yolda ölür. Amma birinci darə Ekbatana, yəni Qamatanın üstdən qaldırdığı şəhərə çatır. Və Qamata ləğv... Bu hökmdar, hökmdarlar çox vaxtı bir yoldan gələrsən, qəflətən ölür. Bu müəmmalı şəkdir. Suiqəstlər orada var, bəli. İndi qədim dövrdür, qədim dövrün şərtləri biraz başqadır müəllim. Yo, bax bu yol var ki, Misirdən o indiki Həmədən Ekbatan gələn yol. İnsan belə deyəndə təyyarə ilə belə gedəndə insanı bu yorur. Baxmayaraq 3 saat, 4 saat ərzində gedirsən, amma bu fikirləşək ki, qədim dövrdə araba ilə, ata qoşulmuş bir araba ilə gedilən yoldur. Yolun həm uzunluğu, insanın səhərində kiçik bir problemin olması yenə ölmə gətirib çıxara bilərdi. Plus isti bir regiondur həmin region. Yollarda olan təhlükələr var. Yəni həmçində suiqəst versiyası burada var. Darada məsələn 3-cü darada yolda öldürülüb, 2-ci kambizdə yolda öldürülüb. Yəni bu Fars hökmdarlarında nəsə tilsimdir bu. Makedonya İskender bəli, qəfildən öldür. O Hindistanı tuta bilmir. Hindistanı tuta bilməyəndən sonra qayıdır artıq tutduğu ərazilərin belə desək, şənliyini qeyd edir. Şənliklər başlayır ölkədə və orada qidadan mı zəhərlənir, içkidən mi zəhərlənir, o şəkildə ölür İskender. Yoxsa qəsdən mi zəhərləyirlər, bu məlum deyil. Kambiz yolda öldü və birinci dara, təbii ki, ən real namizəd birinci daradır, lakin birinci dara biraz, yəni, hərbi şəxsdir, biraz çətin olacaq xalqın birinci daranı qəbullanmağı. Buna görə də birinci dara artıq əlində olan qüvvə ilə qamatan öldürdürür, onun verdiyi bütün tədbirlər ləğv edilir, vericilər yenidən qaytarılır yerinə, vericilərin yenidən qayıtması da üsyanlara səbəb olur, amma birinci dara çətinliklə bu üsyanları yatıra bilir. Və hakimiyyəti ələ alır birinci dara. Birinci daranın əsas istəyi Yunanistan idi burada. Yunanistanın işğalını isə biz Yunanistan mövzusunda daha geniş şəkildə baxacağıq. Birinci daranın dövründə bu gördüyümüz Hindistanla, bu gördüyümüz Misirə qədər olan bütün ərazilərin hamısı böyük bir ərazilər Əhəmənilər İmperiyasının tərkibində idi. Və ölkənin inzibati idarə edilməsini dəyişikliyi apardı, ölkəni 20 canişinliyə, yəni satraplığa böldü. Hər bir satraplığın başında bir dənə satrap dururdu. Satrap həm orada vergisini yığırdı, həm müharibə vaxtı həmin yerlərdən qoşun toplamaq hamısı satrapın səlahiyyətində idi bu dövrdə. Bu dövrdə məsələn, Azərbaycanda biri var böyük media, böyük media satraplığı deyirlər, bir də kiçik media satraplığı deyirlər. Kiçik media deyilsə, deməli, söhbət burada gedir Atropatenadan. Böyük media deyilsə, bəli, böyük media isə bu İranın mərkəzisi, Ekbatan və onun ətrafında olan ərazilər böyük media hesab olunur burada. Kselks-in hakimiyyətdən gəldiyimiz zaman Kselks-də biz ən geniş Yunan-İran müharibələrinə söhbət açacaq. Çünki Kselks-in hakimiyyət dövründə bu Fermopil, Salamin, Plateya döyüşlər ki, var hamısı Kselks-in birinci daranı oğlu Kselks-in hakimiyyət dövründə baş verir. Sonuncu hökmdar isə üçüncü daradır. Üçüncü daranın hakimiyyəti dövründə artıq yəni üçüncü dara İskəndərlə olan döyüşlər ən çox yada düşür üçüncü dara deyəndə. Üçüncü daranın hakimiyyəti dövründə 1, 2, 3, 4 dənə əsas döyüş baş verir. Bu, kiçik az İstanbula yaxın yerdə baş verən Qranik döyüşüdür. 334-də. İş döyüşüdür. Bəli, bu gördüyümüz Suriya ərazisində İş döyüşü və Antioxiya döyüşləri ki, bunlar baş verir. Ümumiyyətlə, İskəndərin yoluna bir baxaq. İskəndər hansı yolla gəlir? Ona bir baxaq biz. İskəndər şərqə yürüşə başlayan zaman 334-də buradaydı, Qranikdəydi. Və bu istiqamətlə gəlir İskəndər. İssə çatdığı zaman neçənci ildir? 333-cü ildir. Həmin ildə də İs döyüşü, daha sonra isə
Antioxiyadan keçir. Finikiya və Tir şəhərin cəzalandırır. Tirdə bildiyimiz kimi müəyyən bir çaxnaşma da baş verir, üsyan da baş verir. Tirdən sonra isə 332-də gəlir Misirə. 332-də. Yenə burada İskəndəriyyə şəhərinin salınması haqqında əmr verir və geri qayıdır. Və 331-ci ildə isə artıq hardaydı? Qavqamela'daydı. Qavqamela'da artıq, yəni belə desə, Əhəmənilərin həlliyici döyüşüdür bu, Qavqamela döyüşü. Bu döyüşdə artıq bütün o problemlər hamısı həll olunmalıydı. Qavqamela döyüşündə bizim tayfalarımız civar Albanlardı, Saklardı, Kasplərdi. Bəli, həmçinin bizim o dediyimiz Atropatdı, yəni Midiya satrapı hesab olunan Atropatdı. Bunlar hamısı Əhəmənilər tərəfindən İskəndərə qarşı vuruşurdular. Və üçüncü dara bu döyüşdə, Qavqamela döyüşündə də ümumiyyətlə bütün döyüşlərin hamısında məğlub olur və Qavqamelanı ələ keçirdikdən sonra artıq İskəndər bu hücum xətti üzrə hara hərəkət edirdi? Paytaxtda artıq. Persepola. Və 330-cu ildə 3-cü dara artıq Persepoldan qaçır. Persepoldan qaçanda bu Bes, öz yaxın adamı Bes adlı şəxs tərəfindən öldürülür və İskəndər də gəlir Persepolu ələ keçirdir. Persepolu yandırır. Avestanın həmçinin ilkin variantı da bu Persepolda yanır. Və bu şəkildə artıq Əhəmənilər imperiyasının varlığına son qoyulur burada.